Ölkə maraqlarını müdafiə etmək üçün bir neçə önəmli amil lazımdır. İlk növbədə vətən sevgisi, vətənə və milli köklərə bağlılıq olmalıdır. Prezident İlham Əliyev Kürdəmirdə Asan Xidmət Mərkəzinin açılışında Asan könüllüləri ilə görüşü zamanı bildirib ki, biz xalqımıza xas olan dəyərləri nəsildən nəsilə ötürməliyik, onları itirməməliyik, qorumalıyıq. İndiki şəraitdə bunu etmək o qədər də asan deyil. İndi dünya qloballaşır, informasiya heç bir sərhəd tanımır. Bu da müsbət haldır. Amma bununla bərabər dezinformasiya da heç bir sərhəd tanımır. Fake xəbər anlayışı 5-6 il bundan əvvəl mövcud deyildi. Dövlət başçısı bildirdi ki, indi bu həqiqətdir və bunu etiraf edənlər dünyanın aparıcı ölkələrinin dövlət başçılarıdır. Onlar da bundan əziyyət çəkirlər. Media bir tərəfdən artıq bütün sərhədlərə aşaraq hər bir ölkəyə qədəm qoyur və bu müsbət haldır. Bildiyiniz kimi media azadlığı var, internet azaddır, heç bir senzura yoxdur. Digər tərəfdən informasiya təhribatları, yalan məlumat, şər böhtanla təmin edilmiş məlumat da sərhədləri aşır. Bax, buna biz hazır olmalıyıq, xüsusilə gənclər. Ona görə bilməliyik ki, bizdən çox bizim uğurlu inkişafımızı istəyən yoxdur. Və bizim taleyimiz bizim öz əlimizdədir. Artıq 30 ilə yaxındır ki, müstəqil ölkə kimi yaşayırıq. Və müstəqillik hər şeydən dəyərlidir. Prezident İlham Əliyev qeyd etdi ki, strateji inkişaf yolumuz var. Milli dəyərlərin qorunması, müstəqilliyin möhkəmləndirilməsi, bundan sonra da heç kimdən asılı olmamaq, heç vaxt kiminsə iradəsi ilə idarə olunmamaq və uğurlu iqtisadi-sosial inkişaf, təhlükəsizlik, sabitlik, dünyaya açıq olmaq və milli maraqlarımızın qorunması. Bu, bizim strateji xəttimizdir. Ancaq bununla bərabər biz qapalı şəraitdə yaşaya bilmərik. Dünyada gedən proseslər, regionumuzda gedən proseslər əlbəttə ki, bizə də təsir göstərir. Ona görə biz dünyada gedən prosesləri yaxından izləyərək öz addımlarımızı, o cümlədən taktiki addımlarımızı buna uyğun etməliyik. Və nəzərə alsaq ki, ölkə daxilində risklər yoxdur. Nə siyasi risklər, nə sosial, nə iqtisadi, nə fiziki risklər. Bütün mümkün olan problemlər kənardan gələ bilər. Həm ideoloji təhribat, bu barədə mən artıq öz sözümü dedim, həm də ki, başqa təhribatlar. Ona görə biz ölkəmizi, sərhədlərimizi qorumalıyıq, informasiya sərhədlərimizi, mənəvi sərhədlərimizi elə möhkəm inşa etməliyik ki, heç bir kənar qüvvə bizim nə milli mənəvi dəyərlərimizə, nə müstəqilliyimizə, nə də gələcək uğurlu inkişafımıza mani ola bilməsin. Nə qədər ki, mən bu vəzifədəyəm, Azərbaycan müstəqillik, azadlıq və inkişaf yolu ilə gedəcək. Və elə etməliyik ki, bizdən sonra gələn nəsillər, gənclər, bax, bu istiqamətdə öz fəaliyyətini qursunlar və təhribatlara uymasınlar. Bəzi beynəlxalq təşkilatların yalançı məruzələrinə inanmasınlar. Bunların arxasında çox ciddi siyasi maraqlar dayanır. Və nə üçün Azərbaycan bəzi hallarda beynəlxalq müstəvidə təzyiqlərlə üzləşir? Çünki heç kimin qarşısında baş əymir və əyməyəcək. Heç kimin sözü ilə oturub durmur və düz də eləyirik. Ona görə ölkəmizdə sabitlik var, inkişaf var, əmin-amanlıq var. Başqa ölkələr böyük dövlətlərin təsiri altına düşüblər. Orada vətəndaş müharibələri, kütləvi itaətsizlik baş alıb gedir. Siyasi və iqtisadi böhran davam edir. Prezident İlham Əliyev bildirdi ki, o ölkələr faktiki olaraq xarici idarə etmə altındadırlar və öz müstəqilliyini kiminsə sərəncamına veriblər. Dövlət başçısı bildirdi ki, biz ləyaqətli siyasət apararaq Azərbaycan dövlətinin taleyi xalqımızın əlindədir. Biz müstəqil dövlət kimi yaşayırıq və heç kimdən asılı deyilik. Ülviyyə Zülfüqar, ATV Xəbər.